Hazırda Dağlıq Qarabağda 1960 nəfər Rusiya sülhməramlısı var. Həmin sülhməramlılar üçün tikiləcək modul şəhərciklərin ümumi tutumu isə 5610 nəfər üçündür. Bu nə deməkdir? Sülhməramlıların sayı artacaq. Əslində necə olmalıdır? İzah edirik. Rusiyanın müdafiə naziri Sergey Shoigu deyib ki, Dağlıq Qarabağdakı Rusiya sülhməramlıları üçün artıq 2 modul şəhərcik tikilib. Bu şəhərcik 330 nəfərlikdir və aprelin 1-nə qədər daha 32 şəhərcik tikiləcək. Hər şəhərciyin 165 nəfərlik olduğunu nəzərə alsaq, 5610 nəfərlik şəhərcik olacağı məlum olur. Hərbi ekspert Cəsur Sümərinli isə deyir ki, şəhərcikdə məskunlaşacağı ehtimal olunan sülhməramlı sayı üç tərəfli bəyanata ziddir. Rusiya üç tərəfli bəyanatda nəzərdə tutulan rəqəmdən qat-qat daha çox hərbi qulluqçunu Azərbaycanın işğal altında olan ərazilərinə yerləşdirməkdə maraqlıdır. Faktiki olaraq hazırda Azərbaycan öz ərazisində iki düşmən qüvvə yaxud da iki kənar hərbi qüvvə ilə mübarizə aparmaq məcburiyyətindədir. Yəni, bütün bu xərclər, bütün bu səfərlər, yəni ki, sərmayə qoyuluşu, bütün bu şəhərciklərin tikilişi və s. digər istiqamətdə hərəkətliliklər ona işarə edir ki, Rusiya sülhməramlıları regionda müvəqqəti qalmaq fikrində deyirlər. Bu, uzun müddətli bir dövr üçün əhatə olunan bir vəziyyətə hesablanır. Sülhməramlılar üçün şəhərcik tikiləcəyi barədə məlumat onların bölgəyə gəlişindən bir neçə həftə sonra ictimailəşib. İctimaiyyəti bununla bağlı məlumatlandıracaq, ayrıca sənəd yoxdur. Nə Ermənistan, nə də Azərbaycan parlamenti bunu ratifikasiya etməyib. Bəs əslində necə olmalı idi? İctimaiyyət bununla bağlı nə vaxt məlumatlandırılmalı idi? Bu razılaşdırılmalıdır, bir kompleks şəkildə bir sənədlər üzərində həyata keçirilməlidir hər bir şey. Heç bir ölkə, yəni bu hələ ki indiyə kimi bu sənədi ratifikasiya etməyib. Ona görə də erməni tərəfi həmişə bəyan edir ki, sənədin hüquqi əsası yoxdur, çünki biz bunu qanunverici hakimiyyət tərəfindən təsdiqləməmişik. Azərbaycan tərəfi də parlament indiyə qədər buna hansı bir hüquqi, yəni konstitusion qanunverici reaksiya verməyib. O baxımdan mən hesab edirəm ki, Rusiyanın sülhməramlılarının zorakı şəkildə Azərbaycan ərazilərinə soxulması çox təcrübəlidir, çox qəribədir və təəssüf doğurur. Sülhməramlılarla bağlı sual yaradan məqam təkcə onların sayı və ya yerləşəcəyi şəhərcik deyil. Suallar çoxdur, lakin nə Azərbaycan, nə Ermənistan, nə də Rusiya rəhbərliyi detalları açıqlamağa ehtiyac duymur.